Prezident İlham Əliyevin şəxsi keyfiyyətləri, bilikləri, qətiyyəti, yenilməz iradəsi və cəsarəti Azərbaycanı hər zaman yeni qələbə və nailiyyətlərə doğru aparıb. 60 yaşını qeyd edən dövlət başçımız yeni yaşını müzəffər Ali Başkomandan kimi qarşılayır. Məhz onun rəhbərliyi ilə Azərbaycan ordusu işğal altında olan torpaqlarımızı azad edib və bu məqsəd yönlü siyasətin məntiqi yekunu olaraq hərbi əməliyyatlar nəticəsində 30 il davam edən işğalçılığa son qoyulub. Ermənistan ordusu haqqında formalaşmış mif darmadağın edilib. Bütün bu illər ərzində Cənab Prezident Azərbaycan ordusunun ilbəli gücləndiyini bəyan edirdi və Azərbaycan ordusunun dünyanın 50 aparıcı ölkələrinin orduları sırasına çıxması da bunun əyani göstəricisi idi. Lakin bu ordu nəyə qadir olduğunu keçən il Vətən müharibəsində göstərdi. 44 günlük müharibə nəticəsində Azərbaycan 30 il ərzində işğal altında qalmış torpaqları düşməndən xilas etdi. Bu, onu göstərir ki, İlham Əliyev 2003-cü ildə ilk dəfə prezident seçkilərindən qalib gəldikdən sonra qarşısına qoyduğu ən böyük məqsədə məhz özünün 60 illik yubileyi ərəfəsində nail oldu. Və bu, uzun müddətli gecə-gündüz fədakar, yorulmaz bir əməyin, gərgin bir əməyin nəticəsidir. Və bu baxımdan İlham Əliyevin Azərbaycan xalq qarşısında xidməti əvəzsizdir, böyükdür və eləcə bedirəm ki, gələcəkdə də, 100 illər ərzində də İlham Əliyevin Azərbaycan tarixində, Azərbaycan xalqı qarşısında həyata keçirdiyi torpaqların işğaldan azad olunması üzrə həyata keçirdiyi missiya tariximizdə hər zaman xatırlanacaq və bu barədə həmişə danışılacaq. Müzəffər Ali Başkomandan geridə qalan dövr ərzində yalnız hərbi-siyasi arenada deyil, həm də informasiya cəbhəsində rəşadətini nümayiş etdirib. Biz qərb mediasını yaxından müşahidə edirik və bu 40 gün ərzində mənim bəlkə də 30 müsahibəm olub. Onların hamısı çox aqresiv idi, çünki bu müsahibə deyildi. Sanki bir ittiham idi. Ermənistan tərəfində heç nə baş vermir. Heç kim Paşinyandan nəyə görə Gəncəyə ballistik raketlərlə zərbə indirdiyini soruşmur. Nəyə görə o 92 nəfəri qətlə yetirib? Nəyə görə o Tərtərdə dəfin mərasiminə hücum edib? Nəyə görə onlar 21 insanı qətlə yetirərək və 70 nəfəri yaralayaraq Bərdəyə hücum etmək üçün kassetli bombalarla simersə istifadə ediblər? Heç kim ondan silahları haradan əldə etdiyini soruşmur. Yalnız bizə hücum edirlər. Ölkə başçısı 2-ci Qarabağ müharibəsi dövründə çoxsaylı kütləvi informasiya vasitələrinə müsahibə verməklə informasiya savaşının da sərkərdəsi olduğunu sübuta yetirib. Azərbaycanın haqlı mövqeyini, müharibənin başlama səbəblərini sistemli şəkildə, siyasi uzaqgörənliklə auditoriyanın diqqətinə çatdırıb. Dünyadakı erməni lobbisinin Azərbaycan haqqında yaratmaq istədiyi qeyri-sivil dövlət təsəvvürünü elə ilk cəhddə iflasa uğradıb. İlham Əliyevin 44 günlük vətən müharibəsi zamanında həm hərbi əməliyyatlara rəhbərlik etməsi, eləcə də beynəlxalq medianın Azərbaycana qarşı təhdidlərinə və təzyiqlərinə cavab verməsi vətən müharibəsi haqqında bütün dünyada beynəlxalq ictimaiyyətdə dolğun və obyektiv mənzərə yaratdı. Prezident İlham Əliyev nadir liderlərdəndir ki, o xalqın milli gücünü, milli maraqlar ətrafında səfərbər edərək onu böyük qələbələrə çatdıra bildi. Bu qələbələr iqtisadi müstəvidədir, sosial müstəvidədir, mədəni müstəvidədir, humanitar müstəvidədir. Ancaq bütün bunların fövqündə duran mühim bir tarixi qələbəmiz var ki, bu da 44 günlük müharibədən sonra əldə etdiyimiz böyük tarixi zəfərdir. Bu zəfər Azərbaycan tarixinin son 200 illik hərbi siyasi səhifəsinin ən parlaq nümunəsi olaraq Azərbaycan xalqının tarixinə qızıl hərflərlə yazılıbdır. Prezident İlham Əliyev tarixi torpaqlarını itirən, soyqırıma məruz qalan Azərbaycan xalqının milli mənliyini, gücünü özünə qaytarmaqla ən böyük xilaskarlıq missiyasını yerinə yetirdi və xalqımızın qəhrəmanlıq salnaməsini qızıl hərflərlə yazdı. Əziz həmvətənlər, əziz bacılar və qardaşlar, böyük fəxarət və qürur hissi ilə bəyan edirəm ki, Şuşa şəhəri işğaldan azad edildi. Şuşa bizimdir, Qarabağ bizimdir.